Gəlin onda statistikaya baxaq. Bu çempionat və kubok oyunlarında Neftçi və Qarabağın statistikasına baxaq. Fikir verin. 0-2, 0-2, 1-4, 0-4. Topların fərqi 1-12. Yəqin ki, artıq şərhə ehtiyac yoxdur. Qurban Qurbanov futbolçularını ittiham etməkdə tam haqlı idi. Əgər doğrudan da Qarabağ ilə ilk yarıdakı oyunu davam etdirsəydi, sən də düzgün vurğuladın ki, əgər o birinci hissədə göstərdiyi oyunu ikinci hissədə davam etdirsəydi, hesab bəlkə də daha böyük olardı. Yəni 4-0 yox, daha böyük ola bilərdi. Mən belə düşünürəm ki, bugün Qarabağa belə bir müraciət edirəm ki, Qarabağ artıq Avropanı fikirləşməlidir. Avropanı fikirləşib oynamalıdır. Çünki sizdə, Azərbaycanda sizə rəqabət yoxdur. Təbii ki, bu darmadağından sonra Neftçi üçün hadisələri 180 dərəcə çevirmək qeyri-mümkün olacaq. Düzdür, nəzəri cəhətdən hər şey mümkündür, amma praktikada bu qeyri-mümkündür. Finala çıxmaq üçün gərək Neftçi Qarabağı 5 top fərqi ilə məğlub etsin. Bu da heç möcüzə də deyil, belə deyək. Klub Neftçi komandasının rəhbərliyinin komandanı formalaşdırmaq tapşırığını alan insanlar klubun azərkeşlərinə bu gün cavab verməlidir. Hansı ki, artıq son oyunlarda biz görürük ki, artıq azərkeşlər də klubdan üz döndəriblər. Səhv transfer üzündən milyonlar havaya sovruldu və bugün milyonlar qazanan əcnəbi futbolçular ya heyətə düşə bilmirlər. Heyət mən düşünürəm ki, düzgün komplektləşdirilməyib. Baxın, rəqibin Qarabağın sürətli oyunçularına qarşı Bakılıların orta sahədə yaşlı futbolçuları belə deyək, tab gətirə bilmirdilər. Bojeviç məncə heç nəyi dəyişmədi, dəyişə bilmədi. Onun da gətirdiyi futbolçular ya heyətə düşə bilmirlər, ya yaramırlar, heyətə düşməkdə çətinlik çəkirlər. Deməli, Neftçidə işlər düzgün qurulmayıb, düzgün getmir. Ola bilsin ki, komanda Avropa kuboklara vəsiqə qazanacaq. Amma sual çıxır burada neçə mərhələ üçün? Yəni, birinci mərhələdən sonra tərk eləyəcək yoxsa yox?